Hörmətli dostlar, Masazırda şəhərə ən yaxın olan hissədə möhtəşəm qiymətlə lüks təmirə sahib əla bir 2 mərtəbəli, 2 ailəyə yararlı, 6 otağa yararlı həyət evi çəkib təqdim edirəm. İzləmədə qalın, qiymət çox münasib, sənədi qaydasında, təmiri yüksək səviyyədədir. Baxın, təmiri yüksək səviyyədə. Bu perspektivə belə bir ərazidə bu qiymətə təklif olunan ev yoxdur. Çox əla qiymətdən təklif olunur. Həqiqətən çox əla, çox möhtəşəm qiymətdən təklif olunur və tərifə layiq bir evdir. Bu hissəsi qarajdır. Evin daxilində təmir işləri yekunlaşıb, sadəcə çöldə bəzi təmizlik işlərinə, xırda işlərə ehtiyac var ki, onların hər biri tamamilə təhvil veriləcək. Evdə mərtəbə arasını belə deyək də, evin yarı hissəsi bütünlüklə monolit betondur. Otaqlarda isə atmalardan istifadə olunub. Monolit beton olan hissələri görürsüz. Bu ümumiyyətlə sol hissə monolit betondur. Həmin hissələrin hər biri istipoldur. Baxın, 2 ailəyə yararlı evdir. Alt hissələri təmir eləyəcəksiniz. Və istəyə uyğun olaraq bura sanuzelin alt hissəsidir. Burada bir otaq, burada növbəti otaq və bu hissə qaraj. İstəyə uyğun olaraq həqiqətən də gözəl təmir edib 2 ailə, 2 dost, 2 qardaş, övlad valideynli və sair rahat şəkildə yaşaya bilər. Pompa aparatı orada quraşdırılacaq, pilləkənin məhəccərləri quraşdırılacaq. Pilləkən də betondandır. Görürsüz, evin çöl görünüşü bu qaydadadır. İndi gəlin evin daxilinə mən sizi tanış eləyim. Masazırda Cantəpə arasında yerləşir. Cantəpə arası Masazırın şəhərə ən yaxın olan hissəsidir. Hörmətli izləyicilər, evin 300 metrliyindən 20 yanvar hərəkət edən 142 nömrəli marşrut keçir. Evin daxilinə mən sizi tanış eləyim. Qranit gördüyünüz hər bir yer istipoldur. Bu başdan deyim. Sol mətbəx, sağ zalda, digər otaqlar sanuzel və yataq otaqlarıdır. Sağ hissə ilə davam edin. Görürsünüz necə gözəl təmir olunub. Sağ hissədə gəlin bu möhtəşəmliyi ilə tanış olaq. Pərdələr, televiziya üçün stend, lüstr hər biri quraşdırılıb hazır vəziyyətdədir. Baxın, belə bir qonaq otağı, geniş otaq ölçüsünə yüksək zövqlə təmir olunmuş bir evdir. Qapılar da ağ qapılardır. Rənglər də bir-birini tamamlayır. Burada belə bir yataq otağı, tüm pəncərələrin qarşısı açıqdır. Burada növbəti yataq otağı. Evin sənədi paket qutucadır, qaz, su, işıq fasiləsizdir, mərkəz kanalizasiya var. Sanuzel, mətbəx dəhlizi istipoldur. Otaqlarda isə radiator vasitəsilə, batareya vasitəsilə isitmə həyata keçiriləcək. Evin ilkin qiyməti 78 min manatdır. Paket qutucalı evdir. Adi kürsülü 3 otaqlı evlərin qiymətinə təklif olunur. Həqiqətən də onun səbəbi isə torpağın daha köhnə qiymətlə, daha əvvəlcədən alınmış olmağıdır. Yoxsa indiki vəziyyətdə bu evlər bu ərazidə 90-95 min manata satılır. Yerindəcə mən sizə onları göstərə bilərəm. Bu evimiz haqqında məlumatı verdim. Ətraflı məlumat üçün mənimlə əlaqə saxlayın. Qaçırmağa dəyməz bir fürsətdir, hörmətli izləyicilər. Ərazi tam hündür rütubətdən kənar əla bir ərazidir. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.